Vaxtımız var gəzməyə. Salam əziz Tre Qrup izləyiciləri. İstəyirəm ki, bu villanı sizə gəzdirim. Çünki maşallah o qədər gözəl detayları var ki, ancaq cümlə-cümlə gəzə-gəzə bunu çəkmək istəyirəm sizin üçün. Demək, ərazi olaraq Mərdəkandayıq. 5,5 sotluq həyətimizi çox gözəl dizayn ediblər. Sözün düzü, birinci mənə təqdimat olundu bura. Çox xoşuma gəldi. Detaylı deyim ki, bu əsas. Bir dənə belə gözəl söhbətgahımız var. Evimiz doludur. Bax, söhbətgahın bütün bax mebelləri, elektronikası hamısı hazır vəziyyətdədir. Burada yaşayış olmayıb. Bax, burada elektron peçindən tutmuş, qab yuyan, paltar yuyan hamısı öz yerindədir. Ümumiyyətlə belə deyim də, çox zövqlü adam olub. Buranı kim inşa elətdirib tikdiribsə, halaldır o adama. Bax, manqallisindən əlavə, bax burada təndiri də var. Bu hissə təndirimizdir, bu hissə də ki, manqalimizdir. Çox gözəl və səliqəli dizayn eləyib buranı. Baseynin kafelləri fərqlidir. Adətən gedirik, mozaika görürük. Burada xeyr, burada kafel formasında və belə bir gözəl şəlaləmiz var. Deyirəm videodan baxacaqsınız, deyəcəksiniz ki, bütün divarlar hamısı ağla işləmədi. Bu divarı niyə ağ saxlayıblar? Çünki burada proyektor var. Bu proyektor lövhəsidir, hal-hazırda belədir. Demək olar ki, bax ayağımızın altında nə görürsünüz? Bu təndirin qabağında nə görürsünüz? Oralar hamısı istipoldur. Qardaş, kişilər iş görüb də. Bax nə daşı daşı üstünə qoyublar, hamısı şəklini çəkiblər ki, gələn adam ətraflı baxsın ki, burada hansı materiallardan istifadə olunub. Havalar soyuq, vaxtıdır. Həyətimiz də ki, müşahidə kamerası ilə müşahidə olunur. Bahalı, bahalı, bahalı mebellər hamısı öz yerindədir. Xırda xanım, narahat olma ki, nə. Bax, belə bir şey icad eləyiblər sizin üçün ki, gəldiniz. Gördün boyun balaca narahat olma. Ya bismillah. Vəhşi yıxılmışdım. Çıxdım bura, açdım, açdım. Hər şeyə rahat əlim çatdı. Bax belə bir gözəl mətbəximiz dizayn olunub. 3 yataq otağımız var. Keçdik. 3 dənə yataq otağını göstərmək istəyirəm. Bir dənə işığın dizaynına bax. Konkret kişilər dizaynı pul xərcləyib ha burada. Ən böyük yataq otağımız. Mən bunu demişəm də, kim pulu verir, böyük otaq da onundur. Burada bir dənə qəşəng sanuzeli var, çək gərək ətraflı. Otaqların hamısından birbaşa balkona çıxmaq olur rahat şəkildə. Bura detskidir, mebel qoyulmayıb, ancaq bu bursunda da mebelləri tam hazırdır. Gəldik çıxdıq videomuzun sonuna. 5,5 sot ərazidəki Mərdəkanda 180 kvadrat gözəlliyimiz, start qiymət də ki 590 min manat. Ünvan Treqrupdur. Qərənin də burada nömrələr gəldi. Yığacaqsınız, qərəz götürüb gələcək bura. Allah alına da da xeyir versin. Görüşərik dostlar.